Gürcüstanın gələcəyi ilə bağlı qərarı yalnız Gürcü xalqı verə bilər. Bunu Avropa İttifaqı Şurasının prezidenti Charles Michel, Gürcüstan prezidenti Salom Zurabişvili ilə görüşdən sonra X platformasındakı paylaşımında qeyd edib. O görüşün Gürcüstan üçün həlledici bir dövrə təsadüf etdiyini, Gürcüstanın namizəd ölkə olaraq islahatları dərinləşdirməli olduğunu qeyd edib. İslahatlar, qanun naliliyi və demokratik prinsiplər Avropa İttifaqı yolunun özəyidir. Gürcüstanın gələcəyi ilə bağlı qərarı yalnız Gürcü xalqı verə bilər, Michel qeyd edib. Salom Zurabişvili isə paylaşımında Avropa İttifaqının dəstəyinin indiki vaxtda həlledici olduğunu qeyd edib. Bu həlledici anda Avropa İttifaqının daha çox dəstəyi və seçki müşahidəsiləri Avropa İttifaqı gələcəyinə öz sadiqliyini bir daha təsdiqləyən Gürcüstan xalqını gücləndirəcək, Gürcüstan prezidenti qeyd edib.